Bizim Heydər kəndləri, rayonları, bölgələri qarış-qarış gəzir. Amma uşaqlar, deyirəm, gəlin bir balaca uzağa gedək. Məsələn, bəzən elə məqamlar olur ki, Allah eləməsin, heç xəstəlikdir, qapımızı gəlib döyməsin. Amma bəzən elə məqamlar olur ki, bir xəstələnirsən və bunun müalicəsi üçün, müayənəsi üçün istərsiniz, qardaş ölkəmiz Türkiyə getmək məcburiyyətində qalır. Cibibə uyğun, sərfəli bir şirkət tapmışam ki, evi, nəsilvi, nəcabətvi aparıb Türkiyədə müayənələrdən keçirə biləsən. Qiyməti isə çox münasib. Yəni, məsələm, hansısa bir əməliyyatı məsələm üçün deyirəm də, bir əməliyyatı deyək ki, 12 minə deyiblər, bizim bu dostumuz sizə onu 8-9 min arası edəcək. Yəni, bu qədər ucuz, yəni, bu qədər sərfəli qiymətə. Mən bu yaxınlarda, onda Allah seç kimin yolunusu, müalicəvi, yəni, bir şeydir, həkim barəsindədir də, yəni o. Bəli. Bu, MedHelpAz şirkətidir. MedHelpAz Azərbaycan şirkəti vasitəsilə biz Türkiyədə istədiyimiz həkimimizin qəbuluna, istədiyimiz məşhur xəstəxanalarda sərfəli şərtlərlə müalicə və müayənə xidmətini qazana bilərik. Elə ona görə də dəyərli dostumuzu dəvət etmək istəyirəm ki, bu baxımdan o da bizə yardımcı olsun. Siz də tanıyın, görün ki, Türkiyəyə getmək istəyirsinizsə, bunu başqa bir şirkətlə edin. Elə MedHelpAzla bərabər edin. Elə qarşılayaq gəlin, qonağımızı MedHelpAz şirkətinin təsisçisi Ceyhun Əlisoydu. Xoş gəlib, səfa gətirmişsiniz Ceyhun bəy. Bizə xoşdur sizi bugün də qarşılamaq və hər dəfə olduğu kimi ətrafı məlumatlarla bağlı bizi məlumatlandırırsınız. Buyurun. Bu yaxınlarda Pərviz dedin ki, Türkiyəyə getmişsən. Nə qədər çıxıb xərcin? Müayinələrə, müalicələrə xərcin nə qədər çıxıb? Nə bilim, valla, bayaq dedin indikilərə nəsil nəzabətlə nə geçsin. Mən bu yaxınlarda getmişdim qərib bir ölkəyə. Elə bir xərclər ki... Çox istədilər. Ona görə də sənin bizim belə bir dəyərli dostumuz yoxdur. Ceyhun bəy, gəlin əvvəlcə MedHelpAzla tanış olaq. Ümumiyyətlə, şirkət haqqında bir balaca məlumat verək ki, həm dostlarımız, həm də bizi izləyən izləyicilərimiz məlumatda olsun ki, şirkət əsasən hansı funksiyanı həyata keçirir? Əvvəlcə, təşəkkürümü bildirəm dəvətiniz üçün və tamaşaçılarınızı da buradan salamlayıram. MedHelpAz şirkəti Türkiyədə müayinə, müalicə və əməliyyat olmaq istəyən vətəndaşlarımız üçün bir sıra xidmətləri təqdim edir. Buradan Türkiyə gələnləri havalimanında qarşılanmağı... Bir, havalimanında qarşılanma bir. Əllərində ilk başda analiz varsa, biz ilk başda onları göndəririk bizim oradakı mütəxəssislərə. Onlar həkimlər seçirlər sahəsi üzrə. Özləri mi seçir, yoxsa siz yardımcı olursunuz? Biz yardımcı oluruq. Deyək ki, müraciət edirlər bizə ki, filan xəstəlik var bununla bağlı. Biz müraciət edirik, bizim Türkiyədə bu işi neçə illər görən komandamız var. Onlar sahəsi üzrə peşəkar həkimləri müəyyənləşdirirlər və analizləri onlara göndərirlər, baxırlar. Təxmini qiyməti müəyyənləşdiririk və bizim pasiyentlərə bildiririk qiymət təxmini olaraq nə qədər tutacaq. Ondan sonra qərarlaşdırırlıq, Türkiyə getmək qərarına gəldisə, biz orada həkimlərimizdən randevu alırıq. Gedəcəkləri gün havalimanında qarşılatdırırıq. Təbii ki, biz məlumat veririk, filan reisdən gəlir havalimanında. Qarşılanır, xəstəxanaya və ya otelə yerləşdirilir bizim xəstələr. Xəstəxana qiymətinə minimum 10-20% arasında daha aşağı qiymətdən təqdim olunur. Müalicədən sonra da təkrar yenə havalimanından yola saldırıq. Vətənə döndükdən sonra suallar yaranarsa... Yenən həkimlər arasında o körpünü yaradırsınız. Həkimlər arasında körpünü yaradırıq. Və eyni zamanda bir məqamı da nəzərinə çatdırmasını bir dəyəri izləyəcəm. Siz özünüz də zəng edərək həmin həkimlərdə, həmin xəstəxanada qiymətləri də maraqlana bilərsiniz. Və onları maraqlandıqdan sonra MedHelpAz şirkətinin sizə təqdim etdiyi qiymətlər arasındakı fərqi kifayət qədər böyük bir fərqi görəcəksiniz. Və eyni zamanda deyəcəm ki, özünüz öz başına zəng vurmaqla, axtarmaqla, bəzilərimiz deyirik, bilet alaq, harasa uçaq istirahətə gedək, məsələn, olan özünün öz indirim kartı var ki, bax, o indirimdən yararlanaraq istər həkimin, istərsə də həmin xəstəxanaların, yəni sizin istədiyiniz xəstəxanaların qiymətlərində müəyyən yox, böyük bir fərqdə indirimlər edərək sizin həm müayinələriniz, həm müalicələrinizin də həkimlərinizin qəbullarını da belə sizin üçün yaratma şansları var. Amma gəlin, Ceyhun bəy, bu məqama toxunaq ki, hansı xəstəxanalarla siz əməkdaşlıq edirsiniz bu məqamdan ki, bizi izləyənlər üçün məlumat olsun? Bunlara misal olaraq Acıbadəm, Amerikan Hospital, Leaf Hospital, Memorial, Medicana, Medicine. Bu Türkiyənin ən keyfiyyətli və ən tanınmış xəstəxanalarından. Və eyni zamanda dostlar, yəyin ki, ən azı Türkiyədə olmuşsunuz, yaxın dost ölkəmizdir. Həqiq edirəm ki, lazım olsa
Yəni, qiymət baxımından yalan demirəm, çünki bu yaxınlarda özümüzün də bir dəyərli dostumuz var idi. Təşəkkür etmək istəyir ki, Metalpass şirkətinə. Bayaq elə onu vurguladım ki, 12 min manat xəstəxana həkimlə daxili qiymət demişlər. Amma Ceyhun mənim ki, Metalpass şirkətə müraciət etdikdən sonra bu qiyməti biz 9 minə qədər indirim elətdirə bildik. Yəni, hətta bəzən özüm bu sualı verim ki, Ceyhun bəy, onda sizin qazancınız nədir? Dedi, yardım. Savab. Bəli, burada heç bir qazanç yoxdur və bu insan bunu sadəcə olaraq insanlar üçün yardım olsun deyə edir. Bu çox sevindirici bir haldır. Hətta bəzən olubdur, bizdən soruşdular, deyək ki, əməliyyat olubdur, körpə uşaqdır, yaş yarımlıq. Burada soruşdular, bütün həkimlər əməliyyat deyiblər, yəni ürəklə bağlı problem olubdur. Biz ora müraciət eləmişik, baxıblar, dəyərləndirib analizlərə, deyiblər ki, körpə uşaqdır, əgər inkişafında problem yoxdursa və özünü narahat eləmirsə, tələsməyin. Həmən dəqiqə əməliyyat etməyin, bəli. Bax, bu baxım da çox gözəl bir xüsusiyyətdir ki, sevirəm, bir çox həkimlərimiz olur ki, gedirsən, deyirlər həmin dəqiqə əməliyyat. Amma bizim dəyərli dostumuzla özümüzü zəmanət altına almış oluruq. Metalpass şirkəti bizə bu baxımdan yardımcıdır ki, biz zəmanət altındayıq. Çünki şirkətin özünü rəhbərliyinə tutmuş bütün olan o məqamlara qədər aeroportdan qarşılanmasıdır, otellərə yerləşdirilməsidir, xəstəxanada yerləşdirilməsidir, müayinələrin və həkimlərin müayinəsindən keçməsi və daha sonra yenidən vətənə qayıtdıqdan sonra da belə hər hansı bir sualımız qalarsa, ola bilsin ki, hansısa bir müalicə dövrü yazar həkim. Həmin müalicə dövrünün ərəfəsində olan suallarımız yaranarsa, nəticələrimizlə bağlı sualımız olarsa həkimi, bu baxımdan da Metalpass şirkəti bizə yardımcı olacaq, elə deyilmə? Bəli, bəli. Axıra qədər, yəni ki, gedib döndükdən sonra da, ta ki, sağlana qədər biz həmişə pasiyentlərimiz yanındayıq, onlara dəstək vermək hazırıq. Ümumiyyətlə, dostlar, aranızda nasıl bir narahatçılığı olan var? Ləfan, nədənsə narahatçılığın var? Yox, xoşuna gəlmişsiniz, gedə bilər. Yəni ki, biz onu gələk yoxdur, amma doğrudan da çox gözəl şərait yaradırlar. Yəni, çox sağ olsunlar ki, belə bir şey. Çünki mən Türkiyədə, Acıbadəmdə bir dəfə sistem vurdurdum. 600 dollar bizdən pul istədilər. Elə bir, yəni, şişirdilmiş bir qiymət idi ki, həqiqətən də bilmirik. Biz xarici vətəndaş sayılırıq da orada. Orada qiymətləri bilmədiyimiz üçün biz olur ki, yəni, daha artıq pul ödəmiş oluruq orada. Amma bu fürsət də oradan da çox gözəl. Məsələn, arıqlayım, şumalı olan olur. Yox, mən arıqlamaq mənim üçün demək olar ki, sizin köhnə veriş 2x2-dir. Aha. Hə, onun da reklamı getdi. Yəni, mənim üçün heç nədə arıqlama sözümüzü. Sadəcə, mən bu obrazı itirə bilmirəm. Şirin oğlan obrazı. Bəli, yəni arıqlayanda mən doğrudan tam başqa bir xarakter görsənir. İndi deməkisə, mən arıqlamışam, mən obrazımı itirmişəm. Yox, yox, sizdə əksinə daha çox gözəl, doğrudan demişdim hətta. Didizdirdim, amma məcburi görürüm. Yox, məcburi yox, könüllü şəkildə dedim, yəni doğrudan deyirəm. Məndə, yəni, mən artıyorluqla bağlı ona görə. Və eyni zamanda Pəriz, bəsə necə, başqa tükək istəmişsən? Mən necə, mən əməliyyat elə birdən yoxa çıxardım, arıqam. Başında tük qalmıyor. Bir nəfər var idi, istədim ona deyim, sonra görəm, onlar adamın başında turp əkirlər, tük yox. İnşallah Ceyhun müəllimə... Yəni, əsas dürğü vurğulayım, dostlarım var ətrafımda olanlar, yəni Ceyhun bəy olana demirəm. Həqiqətən də bir çox insanlar var ki, Azərbaycanda bu dəqiqə bu işi edir. Yəni, saç çəkmək, saç protezi, amma... Yaz aylarında olar, əkmək yaz aylarında, üzüm artı əkdər. Ətrafımızda olanlar çoxdur, dostlarım, tutmur. Yəni, Bakıda istərsiniz bu saçla bağlı qoyulan bu problemləri görürəm deyənə. Burada bizim hal-hazırda Xəzər Sivizamızın adını çəkməyəcəyim bir əməkdaşımız var ki, bunu Türkiyədə elətdirdi bu ilin yayında. Amma keçən il yay getdi, həkimi araşdırdı İstanbulda, tapdı, həkimlə danışdı, qiyməti müəyyənləşdirdi, gəldi, bir il ərzində pulunu yığdı, bu il yayda getdi, əməliyyatını elədi. Və deyirəm ki, etmək, bax, bunların hamısını axtarmaq, araşdırmaq vaxt tələb edir axı. Sən əziyyət çəkmək... Saçla bağlı, yəni, Ceyhun müəllimə desə müraciət eləsə, alınar mı yalnız? Hər bir estetik, plastik və belə deyim, ən ağır əməliyyatlara qədər, yəni orqan köçürülməyinə qədər, transplantasiyona qədər, tipin bütün sahələrində kömək edirik. Demək, bir daha dəyərli izləyicilər, nəzərinizə çatdırıq ki, əbəs yeri də demirik. Tibin bütün sahələri üzrə Metalpass şirkəti sizə yardımcı ola bilər. Türkiyədə müayinə, müalicə və eyni zamanda hansısa bir əməliyyatlar həyata keçirmək üçün. Ona görə də deyirik ki, özünüz hər hansısa bir əməliyyatı və yaxud da həkimi də belə tapmış olduğunuz təqdirdə, xəstəxanalarda qiymətləri öyrənmiş olduğunuz təqdirdə, həmin o həkimlərlə bağlı, xəstəxana ilə bağlı yenidən bir daha bizim Metalpass şirkətə müraciət edin. Qiymətlərlə arasında olan o fərqi görün. Görün ki, sizə öz yolunuzla, öz ayağınızla gedib tapdığınız həkim, klinika, xəstəxana sizə
hansı qiyməti deyib və bununla bağlı yenidən Metalpass şirkətinə müraciət etdikdən sonra qiymətlər arasında olan fərqi 2x2 qədər asan görəcəksiniz və eyni zamanda görəcəksiniz ki, bəli, həqiqətən də bizim dəyərli şirkətimiz Azərbaycanda olub, Azərbaycan vətəndaşları üçün Türkiyədə bütün bu tibbin istənilən sahəsindən, körpə uşaqlardan tutmuş da ki, ahıl yaşlı insanlara qədər istənilən sahələrdə narahatçılığınız varsa, o narahatçılığı Bakıda edib Türk həkimlərində müayinədən keçmək istəyirsinizsə, o zaman elə gəlin Metalpass şirkətinə müraciət edin ki, bizim dəyərli dostumuz sizə özəl bir qiymətlərlə, indirimli qiymətlərlə yardımçınız olsun.